tutulabilir. Dövlət başçısının fərmanı ilə Agrolizing Açıq Səhmdar Cəmiyyətinin adı dəyişdirilərək Agroservis adlandırılıb. Şirkət bundan sonra fermerlərin kənd təsərrüfatı istehsal vasitələri ilə təmin edilməsini, agrotexniki xidmətlər göstərilməsini və bu sahədə fəaliyyətin təşkilini həyata keçirən kommersiya hüquq şəxslər olacaq. Yeni fərmana əsasən leasing müqavilələri üzrə hüquq və öhdəliklər Aqrar Kredit və İnkişaf Agentliyinə keçib. Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Vüqar Hüseynov bildirib ki, fərman fermer lərin kənd təsərrüfatı istehsalı vasitələri ilə təminatını yaxşılaşdıracaq. Agrolizing Açıq Səhmdar Cəmiyyəti indiyə qədər həyata keçirdiyi əsas funksiyalardan biri kənd təsərrüfatı istehsal vasitələrinin, o cümlədən kənd təsərrüfatı texnikası, damazlıq heyvanlar, texnoloji avadanlıq, suvarma dəstləri və onların avadanlığını lizing yolu ilə satışını həyata keçirirdi. Fərmana əsasən Agrolizing Açıq Səhmdar Cəmiyyətinin lizing müqavilələri üzrə hüquq və öhdəlikləri bundan sonra Aqrar Kredit və İnkişaf Agentliyinə keçir. Hesab edirik ki, imzalanmış fərman fermerlərə göstərilən agroxidmətlərin keyfiyyətini daha da yaxşılaşdıracaq və bu xidmətləri fermerlər üçün daha da əlçatacaq.